Səni vurdular. Kim vurdu səni? Görsək ki, baxım görsün minə. Qəza yedi qaçdı. Dedi pul ver. Ölümüm vurdu. Məzərət istəsən burada bu kişidən, elə buradan da gəlsən evizə. Yarım saat bundan qabaq mən güzəşt eləməyəcəm ki, qulağa söz nə deyirəm. Bax bura yarım saat bundan qabaq gəlib bu dükanda qəza yemisiz. Əvəzin ki, əgər iddialı lotuluz var, icazə ver söz deyirəm, söhbət eləmə. Lotu biraz da çıxardar izafəkat çəkər, ya da dövrənin hesabını verər. Nəinki bir dənə arıqlıqda uşağı vurasan, dədəsinin gözlərindən yaş gələr. Çünki söz danışdım. Dedim özün gəlsən işim yoxdur. Mənim işim yoxdur. Bunlar keçsə güzəşt eləsə, özlə çıx get. Güzəşt eləməsə haqq bunlarındır. Güzəşt elə eşitmədim mən bunlardan nə işlə deyəsən. Evet, güzel şey değil abi. Sən güzəşt edirsən getsin. Buna da əl açar. Sənin o peysərimin yoğunluğu ilə, bu heykəliminlə o səndən lotu çıxdı bax. O səndən lotu çıxdı. O səndən lotudur, o sənə güzəşt elədi. Dostuma da salam yedir. Allah'ın abi. Güzel şey abi. Evet, güzel şey.